şagirdlər, biz sizinlə keçən dərs məkanın miqyası mövzusundan tanış olduq. İndi həmin mövzu ilə bağlı test tapşırıqlarının izahına baxaq. İş dəftərində ilk tapşırıq səhifə 9-da göstərilib, tapşırıq 1-dir. Bizə təqdim olunur ki, aşağıdakı sözlərdən istifadə etməklə mətni tamamlayın. Sözlərimiz sənaye, kömür, yanacaq, Pakistan, avtomobil və havanın çirkliliyidir. Lahor şəhəri Pakistanın ikinci ən böyük şəhəridir. Bu şəhərdə havanın çirkliliyi hər gün artmaqdadır. Bunun bəzi səbəbləri var, bildiyimiz kimi. Məsələn, avtomobil sayının artması, sənaye obyektlərinin çoxluğu, kömürlə işləyən elektrik stansiyaları, tullantı materiallarının və yanacağın yandırılması və s. Son illərdə Lahordakı havanın çirkliliyi yerli, lokal səviyyədən regional, hətta qlobal səviyyəyə qədər qalxmışdır. Səhifə 9-da ikinci çalışma, buna baxaq. Ümumdünya Səhiyyə Təşkilatının 2022-ci ildə göstərdiyi xəritəyə əsasən ölkələrdə havanın çirklənmə səviyyəsini müəyyənləşdirilmişdir. Havanın çirklənməsi xəritəsi əsasən suallara cavab vermək bizdən tələb olunur. Xəritə budur. Xəritə diqqətlə baxanda bəzi ölkələrdə havanın çirkliliyinin aşağı, bəzilərində isə yüksək olduğunu görürük. İndi də suallara keçək. Sual 1. Qitələrdə havanın çirklənmə dərəcəsini çoxdan aza doğru sıralayın. Əlbəttə ki, biz xəritəyə diqqət elədiksə, bilirik ki, ən çox çirklənmə Asiyadadır, daha sonra Afrikadadır, daha sonra Avropada, Amerika və sənayenin çox az olduğu Avstraliya və Antarktidada əlbəttə ki, bu çirklənmə səviyyəsi çox aşağıdır. İkinci sualda bu sıralama məkanın hansı xüsusiyyətinə aiddir, bizdən soruşulur. Biz məkanın əlbəttə ki, azdan çoxa doğru səviyyəsini bilirik, yəni bu, qlobal miqyasda olan problemdir. Üçüncü sual, Asiya qitəsində havanın çirklənməsinə daha çox məruz qalan 3 ölkənin adını bizdən istəyir. Mövzunu yada salaraq, biz cavab verə bilərik ki, bunlar Suriya, Əfqanistan, Türkmənistan və Nepaldır. Növbəti sualda, çirkli hava qonşu ölkələrə necə yayıla bilər soruşur. Əlbəttə ki, havadan külək vasitəsilə yayıla bilər. Misal üçün, 2024-cü ildə Türkmənistanda baş verən bir toz burulğanı, toz tufanı Xəzər dənizinin üzərindən keçərək Bakıya qədər gəlmişdi. Və son olaraq, bizdən soruşulur ki, səncə bu yayılma məkanının hansı miqyasına uyğun gəlir? Əlbəttə ki, bu regional miqyasına uyğun gəlir. Diqqətinizə görə təşəkkür edirəm. Çox sağ olun.